Axşamınız xeyir, hörmətli tamaşaçılar, dəyərli seyircilər. Mən çıxışma başlamışdan öncə bir məsələni demək istəyirdim. Mən o adamı tanımıram, Sərdar Cəmaloğlu, Cəlaloğlu, bilmirəm, belə bir adam var. O bir söz dedi ki, İsfəndiyar Vahabzadə görünür qeyri-stabil adamdır. Amma bu söz onun özünə aiddir. Mən 2 ay bundan əvvəl necə olmuşamsa, yenə həmən ki, İsfəndiyar Vahabzadəyəm. Bu biz. Ayın 25-də o qurultay olub, iclas olub, nə olub? Şəkillər qəzətdə çıxmışdı. Mənim şəklim yoxdur sonra. Mən də onu iştirak eləməmişəmsə, hamı 1000 dənə şahidə deyə bilər. Onun haqqında da demək olur o şahidən ki, onun haqqında çox gözəl şahidlər şəhərdə gəzəm. Onun haqqında kifayət qədər məlumat topladım. Mən istəbil adamam, 2 ay bundan əvvəl necə olmuşamsa, yenə də həmin fikirdə qalıram, həmin adamam mən. Mən dəyişməmişəm. Mən noyabr ayının 26-sından Bakıdan çıxıb, dünən yoxsuram Bakıya gəlmişəm. Bununla da bitdi məsələ. Mənim haqqımda danışmağa ehtiyac yoxdur. Mən ümumiyyətlə onun səviyyəsini inmək istəmirəm ki, o deyib ki, mən qeyri-stabil adamam, mən stabil adamam. Heç vaxt dəyişməmişəm. Mən adımı 100 yerə yaza bilərlər, mən haran üzvüyəm, nəyin üzvüyəmsə, mən heç kimə söz deyən deyiləm. Məsələ budur ki, mən həmən iclasda iştirak eləmişəm, eləməmişəm. Əgər mənim şəklim orada yoxdursa, mənim haqqımda deməyiblərsə, mən orada olmuşam, onun danışma ixtiyarı yoxdur. Mən 25-26-sından Bakıdan çıxıb noyabr ayının, bir də gəlmişəm dekabrın, bir də gəlmişəm yanvarın, üzr istəyirəm. 27-si daha doğrusu. Ona görə məsələni qarışdırmaq lazım deyil. O gördün, nə çətinlik görüb, nə ağır işlər görüb. O baxsın mən Wikipediyama, sonra görsün kimin haqqında fikir ələ sürür. İndi başlayıram əsas məsələyə. Mən uzun müddətdir ki, çıxış eləmirdim, sizlə görüşmürdüm. Bunun da özünün səbəbləri var idi. Səbəb bu idi ki, mən istəyirdim seski məsələlərini öz ətraf yoldaşlarımdan izləyim, görüm nə hadisələr baş verir. İzlənildi məsələlər, örgənildi və məsələ məlum oldu ki, təsəvvür eləyin, nələrə əl atmadılar. Pul paylayan kim, konfet verən kim, siqaret verən kim, yağ verən kim, dəftər verən kim, qələm verən kim, ilahi pərvərdigar, bu milləti nə ilə almaq olmazmış. Nədir sən verirlər, millət də gedir, alırlar. Amma bir şey çatdırır məsələn nəzərinizə. Artıq mandat hazırdır. Seçilən seçilib, təyin olunum, təyin olunub artıq. Mandatlar da hazırdır. Mən şairlərdən də biri buydu mənim haqqımda. Dedilər, güya mən Şəkiyə getmişəm. Şəkidən deməli öz namizədliyimi irəli sürmüşəm. Xeyr, mən Qazaxdan tutmuş Qubiyə qədər hardan versiydim öz namizədliyimi? Adım çıxardım, mən savadıma da inanıram, başıma da inanıram, gücümə də inanıram. Amma məsələ seçilməkdə deyil, məsələ yeşikdən kimin çıxmasındadır. O kim çıxa bilər yeşikdən? Bunu bizim gözbağlıcalar elə eləyirlər ki, bunun dünyanın ən mahir gözbağlıcadan məşhur olanlar, sehirkarlar belə bacarmaz. Hətta Copperfield, İOKIO bunu bacarmaz. Nə adı salırsan, salın yeşikdən arad çıxasıdır. Mən bari başdan deyirəm sizə. Düzdür. Təyinat olasıdır, o artıq olub və o adamlar ki, millət 4 il deyirdi ki, siz qeyri-adekvatsınız, onlar yenə özlərini veriblər. Təsəvvür edin ki, millət deyirdi ki, 4 il, siz qeyri-adekvatsınız. Bunlar mübarizə aparırdılar, mübarizə edirdilər. Və birdən yuxarıdan göstəriş gəldi ki, buraxılmalıdır, dərhal buraxdılar. Dedilər, bəli, biz qeyri-adekvatıq. Heç kim etirazını bildirmədi. Demədi ki, axı, nəyə görə? Bir nəfərdən başqa. O da dedi ki, yuxarıdan nə göstəriş gəlib ki, biz onu eləməmişik. Bu adama çatmır ki, yuxarının göstərişini yox, aşağının xahişini sən yerinə yetirməlisən. Səni aşağı özün dediyiniz kimi, aşağı əgərəsi təyin eləyibsə, demək siz aşağının xahişini yerinə yetirməlisən, yuxarının göstərişini yox. Hamı dedi ki, bəli, düzdür, biz qeyri-adekvatıq. Bir nəfər var, daha buna 10 kilometr üzmək təkət lazım olmayasıdır, artıq bu seçilməyəsidir. Özü də bilir, ona görə bir qədər etirazını bildirdi. Amma yenə həmin adamlar ki, var idi köhnə parlamentdə, bunlar təyin olunasıdır. Bir 50-60% təyin olunasıdır. Təsəvvür edin ki, bir 40%-da o müxalifət cildinə bürünmüş
iqtidar nümayəndələri, onlar təyin olmasıdırlar. Mən bir də haşiyə çıxmaq istəyirəm. Bir dəfə kanalların birində səhv eləmirəm, Sevinc Osman qızına mən demişdim ki, Azərbaycanda Amerikanın bir müvəqqəti işlər vəkili var idi, Robert Finn. Ümumiyyətlə, dünyanın bir çox diplomatları ilə mən əlaqədiyəm, yaxın münasibətim var, dostluq münasibətim var. O bir dəfə biz Suriyada bundan görüşəndə mənə bir söz demişdi ki, dünyanın hər yerində müxalifət də var, iqtidar da var. Bu, təbii haldır. Amma Azərbaycan yeganə ölkədir ki, bunda iqtidar da var, müxalifət və bir də müxalifətin öz müxalifəti var. Bu, faciədir bu. Bu müxalifətin öz müxalifəti nə işlə məşğul olur, onu bir gördə ki, Allah bilir. Mən heç kəndə özümü verməmişəm, özümü təyin edəm, özümü təqdim edəməmişəm. Çünki bilirəm, bəyək dediyim kimi, amma təsəvvür eləyin ki, millət acdır deyə bir paçka yağa da millət gelir, bir paçka siqaretə də millət gelir, millətin başını belə alladırlar. Ay millət, özümü sözə tutur deyirəm, yazıda qalsın. Artıq təyin olunanlar çoxdan təyin olunublar. Bir əzdə gözünə qatasıdırlar, bu necə deyirlər, bəyək dediyim kimi, müxalifət cildinə girmiş iqtidarın, necə deyirlər, sümük yalayanları. Bunlar sümük atıblar ağızlarına, bunlar razılıq veriblər. Bu, bilmərdə bundan razılaşın, bunu başa düşün. İkinci məsələ, keçirəm əsas mövzuya. Bilirsiniz, bir milləti, bir xalqı məhv eləməkdən ötürü iki forma var, dörd üsul var. Bəs izah edəcəyim sizə. Bu forma nədir? Mən dediklərimi siz başqa yerdən oxuya bilməyəsiniz. Ona görə ki, bunları mən dünyanın ən məşhur kitabxanalardan əldə eləmişəm vaxtı ilə. Hətta Vatikan kitabxanasına qədər gedib çıxmışdım. Biri var genosid, biri var etnosid. Bu iki formadır. Genosidi hamınız bilirsiniz, hər kəndə bunun adını düzgün tərcümə eləməyə bilər. Buna deyə bilər soyqırım. Bu soyqırım demək deyil. Genosid elə genosiddir. Genosid iki formada tətbiq olunur. Bir fəal genosid, bir qeyri-fəal genosid. Fəal genosid budur ki, tutduğun ölkəni tutursan və bunu ucdan tutma, qılıncdan keçirirsən hamını. Bu, mümkün olan məsələ deyil. Hər səndə yahudilər və ermənilər deyir ki, bunlara güya genosid olunublar. Bu, yalan söhbətdir. Mən bütün tarixi ələf-ələf eləmişəm, belə məsələyə rast gəlməmişəm. İkincisi, qeyri-fəal genosid. Qeyri-fəal genosid budur ki, tutduğun ölkəni, əhalisini öldürmürsən, amma yeməyə çörək vermirsən, içməyə su vermirsən, yağışda, qarda, daldalanmağa yer vermirsən. Bu, yavaş-yavaş, deməli, susuzluqdan, acından, xəstəlikdən ölürlər. Bu da mümkün olan şey deyil, bu da qeyri-mümkündür. Bu da indiyə kimi tarixdə belə hadisə olmayıb ki, bir millətin başına qeyri-fəal etnosid gətirsinlər. Bu mümkün olmayıb. Qeyri-fəal genosid olsun, belə şey olmayıb tarixdə. Bir də var etnosid. Etnosid təhlükəlidir. Etnosid iki formada olunur. Fəal etnosid, qeyri-fəal etnosid. Yəni, buna rusca deyirlər passivna etnosid, aktivna etnosid. Aktiv etnosid budur ki, tutursan bir xalqı, bir milləti. Öldürmürsən, məhv eləmirsən, deyirsən ki, mən səni işğal eləmişəm, səni qırmıram. Amma öz dilində danışma, öz adətinə əməl eləmə, öz mədəniyyətini təbliğ eləmə, öz ədəbiyyatını yayma. Bax, təsəvvür edirsiniz, bu ilə də mümkün deyil. Yaddaş özünü qoruyur, saxlayır. Bir də var qeyri-fəal etnosid. Qeyri-fəal etnosid, bunu tutursan milləti, xalqı tutursan, işğal edirsən və deyirsən ki, öz dilində danış, öz dilində məktəbdə aç, öz mədəniyyətini yay, öz ədəbiyyatını təbliğ elə, amma yadında qalsın. Sən mənə işləməsən, mənə təbliğ eləməsən, mənim ədəbiyyatından məşğul olmasan, sən itib batarsan. Və həmin xalqın, həmin millətin içindən 4-5 nəfər baş tapırlar, savadlı adam tapıb çıxardırlar və buna deyirlər çayın daşı, çayın quşu. Həmin o adamlarla öz millətini vururlar. Buna deyirlər passivni etnosid. Bilirsiniz, və bu adam mən ədəbiyyatçıyam deyə ədəbiyyat sahəsində bunu tətbiq eləmək istəyirəm. Coğrafiyası var, tarixi var, nə florası, faunası bunu demirəm. Amma bir mərdədə bir başa deyirəm bunu ədəbiyyatına. Ədəbiyyatına vururlar. Ədəbiyyat daha güclü təsir eləyir. Məsələn, təsəvvür eləyin ki, həmin o 6-7 nəfər kitabı çıxardıblar, passivni etnosid tətbiq eləyən adamlar. Və bu adamlar nə edirlər? Özlərindən zərbi məsələlər kəşf eləyirlər, ixtira eləyirlər. Məsələn, erməniyə dair denən işinin xətrinə, erməni deyir müsülmanın sonradankı ağlı,
Üzr istəyirəm ifadəmə görə. Erməninin yanını öpməklə ağız murdar olmaz. Erməni deyir, müsülmanın həm qafası, aftafası. Ermənin əlinə pul düşər, ev tikər. Müsülmanın əlinə pul düşər, evlənər, arvadalar. Bax, təsəvvür edin, belə zərbi məsələlər mən kökünə getmişəm. Bunların tarixi 80-90 ildə artıq getmir. Bu, Sovet devrindən bizim beynimizə yeritdilər ki, bax, siz ermənidən aşağısınız. Bizim adamlar, bizim necədirlər 6-7 nəfər ki, baş, rus, üzr istəyirəm, mozq. Bunlar bunu özlərindən çıxardıblar. Giz müsəlman, biz adam olmayacaq. Əşi, biz beliyik də. Belə-belə sözlərlə bizim kökümüzü laxlarla. Bu pasiv nə etnasiddir. Təsəvvür isə hər şeyin pasivi daha təhlükəli olur. Aktiv budur ki, nə var dilindədir? Deyir, qutarır. Amma pasiv tədricən gedir. Tədricən milləti məhv eləyir. Bu pasiv nə etnasid bizə olub. Bu sadəcə davam eləyir bizə. Kimlər vasitəsilə? O adamlar vasitəsilə ki, bunların həyat yoldaşları qeyri-millətdəndir, anaları qeyri-millətdəndir və öz köklərini saxlamaqdan ötürü millətin belə axırına çıxırlar. Biz adam olmayacağıq, biz beliyik, erməni bizdən yaxşıdır. Bu kimi sözlərlə bizi laxladırlar. Vaxt var idi 77-ci ildə, 76-77-ci ildə. Bir dəfə demişəm, deyəsən, səhv eləmirəmsə, hansı kanaldasa, bu Butros Qalini Misirin Xarici İşlər Naziri təyin eləmişdir. Daha doğrusu olmamışdır. Əvəz edici, İspanyan Şəbiyazımız bunu təyin eləmişdilər və bunu Kissinger təyin eləmişdi. Kissinger, həmən Yahudi. Və o zaman mən təəccübləndim ki, axı necə ola bilər ki, Butros Qali Misirlə İsrail müharibə şəraitində qeyri-millətdən olan adamı qoysuna xarici işlər naziri və bu həmən o qeyri-millətdən olan xarici işlər naziridir ki, bunun həyat yoldaşı Yahudidir. Mən ağlıma gətirə bilməzdim. Həmin iş bizim özümüzdə başa gəldi. Özümüzün başına gəldi. Bizim prezident administrasiyasında oturan bütün necə deyirlər, hər şeyi həll eləyən həyat yoldaşı erməni idi. Və bütün düşünən beyinləri, xaricə gedən səfirlərin hamısını yoxlayırdı ki, əgər beyində milli qan varsa bunu göndərmək olmaz. Əgər bu millət barədə düşünsə bunu göndərmək, öz başımıza gəldi bizim. Həmin o Butros Qali ki, həyat yoldaşı bunun, Yahudi idi, bu milliyyətcə qipt oldu. Bir dəfə demişəm bu barədə mən. Qiptlər bir dəfə evlənirlər, iki dəfə evlənməyə ixtiyarları yoxdur. Amma 54-55 yaşında Butros Qali təzə yedən evləndi. İkinci dəfə aldığı həyat yoldaşı oldu Yahudi. Birinci yoldaşı bunun qipt idi. İkincisi ilə bu adam evləndi. İndi yaxşı idi, ya bu evləndi, bu yaşı barədə 54-55, kişilik xeylağıdır. Cavan kişidir, bəlkə evlənmək istəyib. Amma evləndiyi qadın özündən 2 yaş böyük idi. Təsəvvür eləyirsiniz, 57 yaşı var idi. Və bu Moşadayanla görüşəndə, Butros Qali, Moşadayan deyir ki, bizi çox şey bağlayır, bizim hər ikimizin həyat yoldaşı Yahudidir. Və nəhayət axırda, bir ildən sonra Camp David müqaviləsi bağlanır və Camp David müqaviləsində əsasən Sina yarımadası, güya ki, İsraildən alınır, verilir Misirə. İndi bu məsələ qaydası yəni birdən. Bu sahə hal-hazırda Respublikada, təsəvvür edin ki, seçkilər gedir, təyinat gedir daha doğrusu. Təsəvvür edin ki, bu 7-8 ay, 8-9 ay bunu qabağa salmağa nə mənası var idi? Parlament, həmin parlament idi da, oturmuşdular. Hər deyənə ləbbeh deyirdilər. Nə oldu birdən bura bunu qabağa salası oldular? Bu bir. İkincisi, hər həftə bir məsələ çıxır ortalığa. İndi də ortalığa çıxıb, bu, üzr istəyirəm, Allah rəhmət eləsin, bu, uşaq ölüb 10 yaşında. Millət bölünüb iki yerə. Bir qisim deyir ki, bu ilkin Süleymanov günahkardır, bir qisim deyir ki, yox, bu günahkar deyil. Bu saat milləti Qarabağ yaddan çıxıb. Qarabağı unutmuşuq. Hamımız bu saat ilkin Süleymanov haqqında danışırıq biz. İlkin Süleymanov günahkardır və ya günahkardır. Aqar, bundan ötürü Daxili İşlər Nazirliyi var. Təsəvvür edin ki, bu adam əgər günahkardırsa, qızı aparıb 47 gün saxlayıb öz həyətində, bunu polis bilməyib. Prezident nəzarətə götürəndən sonra, 32 saat sonra, tutdular İlkin Süleymanovu. 32 saat sonra, bəs polis nə işə məşğul idi? Bəs bu həmən bölgənin KGB-si hara baxır, MİB prokurorluğu hara baxır, milisə hara baxır, polisə hara baxır. Bu dəhşətdir. Bunu götürmək lazım deyildi nəzarətə. Nəzarətə Qarabağa götürmək lazımdır. Qarabağ əldən gedib. Və nəhayət,
o zaman gəlib çatıb ki, artıq biz demirik lazım gələrsə. Biz demirik ki, istəyəndən var. Artıq ermənilər deyir, lazım gələrsə, biz Naxçıvanı da alırıq. Lazım gələrsə, biz Qarabağı da alırıq. Qarabağı özür istəyirəm. Lazım gələrsə, Gəncəni də alırıq. Artıq bunlar diktə edirlər. Lavrovun verdiyi planla razı deyirlər bunlar. Lavrov dedi ki, 5 rayon qaytarılsın, 7 rayon qaytarılsın. Biz də sülh-sülh deyib məliyirik. Artıq buna razı deyirlər. Lazım gələrsə, Naxçıvanı da alırıq, Gəncəni də alırıq. Bu təhlükə bundadır. Bu saat biz təhlükə qarşısındayıq. Özümüzü itirmək qarşısındayıq, biz səsimizi çıxartmırıq. Təbliğat da getmir. Qarabağın təbliğatı getmir. Mən bir misal çəkmək istəyirəm, kənara çıxmaq istəyirəm. 1878-ci ildə Berlin Kongresi olmuşdu. Buna deyirlər həm San Stefanski Soglaşenya, həm Türklər də Yeşilköy müqaviləsi. Bu müqavilə əsasən deməli Rus-Türk müharibəsi olmuşdu və Türkiyə məğlub oldu bu müharibədə. Bu, həmən bu müqavilədə Bismarck şəxsən özü iştirak eləyib. Burma yazılarını oxumuşam, sənədləri oxumuşam. Təsəvvür edin ki, müqaviləyə əsasən, deməli, Çernogoriya, Bosniya, Rumuniya, Türkiyənin tərkibindən çıxıb müstəqil dövlət kimi olur. Üzr istəyirəm, Çernogoriya və Serbiya çıxır. Çernogoriya, Serbiya və Rumuniya çıxır Türkiyənin ərazisindən. Müstəqil dövlət olurlar. Amma Türkiyənin daxilində qalır Bosniya-Hersegovina, adi bir, necə deyirlər, əyalət kimi. Və kənarda qalan Çernogoriya, Serbiya gecə-gündüz öz dərsliklərini bunu təbliğat aparırlar ki, təbliğat işi gedir ki, bizim orada qalıb, Bosniya və Hersegovinamız qalıb. O bizə qayıtmalıdır, o bizə gəlməlidir, onu almalıyıq. Türkiyə bundan qeyzlənir və 1906-cı ilə, 7-ci ilə ultimatum göndərir ki, bu təbliğatı yığışdırın. Bu təbliğatı yığışdırın. Amma bunu eləmirlər. Təbliğat gedir. Təsəvvürləyin ki, 1918-ci ildə təbliğatın vasitəsilə Türkiyədən alırlar Bosniya-Hersegovinanı. Biz təbliğat eləmirik. Biz kitablara, dəftərlərə, Qarabağın xəritəsini qoymaq əvəzinə, fotoqrafiya qoyuruq, foto qoyuruq. Nəyə lazım bunlar? Bizim o boyda Qarabağımız gedib əldən. Bilirsiniz, mən hər çıxışımda deyirəm ki, savad lazımdır, savadlanmaq lazımdır, mariflənmək lazımdır. Hamı bu savad sözünə barmaq arası baxır. Bilmirəm, mən deyirəm, oxuyan oxusun, oxumayan oxumasın, amma bilirsiniz məsələ nə yerdədir. Məsələ ondadır ki, əgər biz savadsız olsaq mübahisə edə bilmərik, mübarizə apara bilmərik. Savadsız ölkəni çox asan idarə eləmək. Mən bir misal çəkim sizə. Bu misaldan bilərsiniz ki, biz nə vəziyyətliyik. Bir dəfə mən Sevinc Osman qızı ilə danışana demişdim ki, Xarici İşlər Nazirliyində Dədə Qorqudun sivisini istəmişdilər. O da gülmüşdü. Bu, həqiqətən olmuşdu belə bir hadisə. Mən isə bir misal çəkim. Mən xaricdə işləyirəm Moldovada. Bir nəfər mənə zəng eləyib. Böyük vəzifədir, adı yadından çıxıb indi. Unutmuşam. O, indi vəzifədən çıxıb. Adım bilsəm də, yadına düşsə də mən demərəm. Mən vəzifədən çıxanların heç vaxt alacağını danışmıram. O zəng eləyib, mənə deyir ki, bəs Heydər Əliyev üçün büstünü qoymaq lazımdır. Ya adına bir küsə, ya bir heykəl, ya büst Moldovada. Dedim, yaxşı, gözəl fikirdir. Amma mənə bir kağız göndərdin ki, 2-3 kəlmə ilə. Rəhmətli Heydər Əliyev üçün politburoda işləyəndə Moldova üçün nə işlər görmüşdü. Mən tutallığı eləyim əlimdə, gedim. Dedi, yaxşı. Ertəsi günü mən səhər-səhər gəlmişəm işə, katibə qız deyir ki, bəs Bakıdan zəng edib səni axtarırlar. Zəng eləmişəm, bu birinci sözü bu oldu. Bəs Nizami Gəncəbə nə iş görmüşdü Moldovadan ötürü ki, onun heykəlini qoymuşuz, diaspora heykəli qoymuşuz. Diaspora da yox, diaspora. Mən gördüm, bu adım da belə bir savaddır, mən də belə bir adətim var. Qarşımdakinin savadsız olduğunu görəndə başlayıram bunu ələ salmağa. Dedim ki, diaspora buna heykəl yox, büs qoyub, ikinci bəs xəbərin yoxdur. Nizami Gəncəvə Xəmsədə iki yerdə Kişinyova adını çəkir və Osmanlı İmperatoruna üz tutub deyir ki, əl çəksən əlini bu Moldovadan. Deyir, hə, dedim, bəli. Telefonu qoydu. Burada çatmadı hövsələ, çatmadı savad ki, getsin, baxsın Wikipediyaya, baxsın Enqisapediyaya. Səhərsi günü bir də mən zəng edib, dedi ki,
Axı bunun Nizaminin xəmsə əsəri yoxdur, axı, xəmsə romanı yoxdur. Təsəvvür edirsə, poema yox, xəmsə romanı yoxdur. Orada var Leyli Məcnun, Sirlər Xəzinəsi, İskəndərnamə, Xosrov Bəşirin və s. Deyirəm, xəmsə bunu 6-cı əsəridir, 6-cı romanıdır. Amma sadəcə olaraq hökumət əleyhinə olduğuna görə üzə çıxartmayıblar bunu. Deyir, hə, onu da üzə çıxartmayıb, təhlükəli məsələdir. Bu adamın savadı çatmadı bu adamın. Təsəvvür edirsə, bu adam böyük vəzifə tuturdu. Bu adamın çatmadı savadı ki, mənə desin ki, nə danışırsan, nə xəmsə, nə roman. Poemanın sözünün romanın fərqini bilməyən bu adam. Amma elə bizdə oğullar var ki, durublar bu saat qul bazarında işləyirlər. Al təhsilləri var. Çünki savadsız adamlar lazımdır bu saat cəmiyyətə, rəhbər işə, savadsız olsun və nə deyəni ləbbet desinlər. Mən sonra qayıdıb gəlmişəm. Başqa bir vəzifəli şəxs mənə küçədə görüb deyir ki, sən Hadidən müdafiə eləmişsən? Dedim, bəli. Hadi nəyindən? Çox sevindim ki, bu adam bilir Hadi kimdir, romantikası, mürtəcə romantik, romantizm, mütərəqə romantizm, belə adlar qoymuşdular. Dedi ki, Hadidən eləyincə Oqtay Əsədovdan müdafiə eləyirdin də. Dedim, Oqtay Əsədov burada nə əlaqəsi var? Dedi, Hadidən çıxışlarını yığıb müdafiə eləməmsən? Dedim, hə, gördüm bu adam hələ Hadini tanımır, elə bilir ki, Məhəmməd Hadi yox, Hadi Rəcəbini mən çıxışdan toplayıb, verib müdafiə eləmişəm. Dedim ki, bəs hamı yerli pərəsdir, mən də yerliçiyəm, ona görə Hadi. Hadi Lənkəranı sən şəkil edir, o Şəkidə birinci katib olub, ona görə. Dedi, hə, o təsəvvür edirsə, bu vəziyyətliyib biz bu saat. Belələrdən yüzünü tanıyam, minini tanıyıram mən. Amma neynəmək olar ki, oturublar bunlar vəzifələrdə, Milləti qan uddururlar öz düşüncəsizlikləri ilə, savadsızlıqları ilə. Savadsızdırlar, kitab oxumurlar. Baxın, bir şey deyim, erməni tarixini, erməni ədəbiyyatını oxuyan yoxdur. Mən vaxtında Mədəniyyət Naziri işləyəndə, Nazirin Mavini işləyəndə özür istəyirəm. Mən yalvarırdım ki, erməni ədəbiyyatını tullamayın, qoyun qalsın, erməni tarixini kitabxanlardan atmayın, qoyun qalsın, bizə lazım olar. Yox, bu ermənidir, hamısını atdılar. Təsəvvür edin ki, Səfəd hökuməti qurulanda Ermənistanın torpağı yox idi. Azərbaycandan biraz kəsdilər, biraz Qədəbəydən, biraz Qarabağdan, biraz oradan, buradan torpaq verdilər bunlar. 9000 kvadrat kilometr. 9000. Bunu heç kim bilmir. Sonra Ermənistan ərazisi oldu 14000 kvadrat kilometr. Vaxt ötdü. Biraz Zəngəzurdan götürdülər, verdilər bunları. Oldu 29000 kvadrat kilometr. İndi Ermənistan ərazisi olub Azərbaycan qədər. İndi birazdan Azərbaycan düşəcək 9000 kvadrat kilometrə. Təsəvvür edin, biz bu vəziyyətliyik bu saat. Erməni işğal eləyə-eləyə gedir və deyir ki, lazım gələrsə, mən Naxçıvanı da alaram, Gəncəni də alasıyam. Bunu deyir, gizlətmir. Bəli, təsəvvür edin, Süleymanının ölümü oldu, millət bölündü ki, yasudan kim, nə bilim, ehsan verən kim, neyniyən kim, bilmirdilər Süleymanı kim, amma 1500-də qədər Azərbaycanda ölmüşdü, Cənubi Azərbaycanda, buna yasudan yoxdur, bunu deyən yox idi. Və onu da bilmirsiniz ki, onu xaişim tapın, oxuyun, 1943-cü il Tehran konferansı olmuşdu. Churchill, Roosevelt, Stalin, o zaman qərar alınmışdı ki, İranın əraziləri pozulmayasıdır, İranın sərhədi pozulmayasıdır və Azərbaycan heç zaman ayrıla bilməz İrandan. Bu sənədləri mən tutab oxumuşdum İranda olanda. Tehran 43 belə bir filmdə çəkiblər. Təsəvvür edin, 46-47-ci ildə Pişəvəri gil ayrıldılar Azərbaycandan. İrandan doğdu, özür istəyirəm. Pişəvəri ayrıldı. Sonra nə oldu? 47-ci ildə İran yenidən bunu tutdu. Azərbaycanın qatdöz ərazisində. Və təsəvvür edin ki, həmən o üsyançılara topun lüləsinə qoyub atırdılar. Onu deyən yoxdur bu saat. Amma Süleymanı yastırdı siz. 47-ci ilə nə mələ gəldi? 47-48-ci ildə. Deməli, üç dövlət yarandı. İran yenidən Azərbaycanı tutdu. İkincisi, böyük köç əmələ gəldi. Bütün Azərbaycan deportasiya edilər. Bir də İsrail yarandı. Bir dəfə demişəm, mən yenə təkrarlayıram, yadına qalsın. Erməni, xristiyanlaşmış, Farsdır. Fars islamlaşmış yahudidir. Bu yadınızda qalsın. Bunların üçünün siyasəti bir gedir. Azərbaycan təhlükə qarşısında. Bir dəfə mən demişdim ki, mən hərdən bədii ədəbiyyatla da məşhur oluram. Azərbaycan zərblə çaxılıb yerə. Artıq biz beynimiz sönüb, iflic vəziyyətindəyik, əl-ayağımız işləmir. Ancaq kapelnitsa vasitəsindən bizə damcı-damcı qida verirlər ki.
yaşayaq bir qədər. Onsuz da məhv olmaq üzrəyik. Bugün Qarabağ gedibsə və Qarabağı nəhayət elə təqdim eləyəsiyik ki, ermənilərə, qələbə kimi ki, bu bizim qələbəmizdir. Gördünüz, biz qələbə qazandıq. Necə ki, Sina yarımadasını Misirə verdilər güya və Misirin burada cəmisi 2000 nəfər daxili qoşunu qala bilərdi. Öz avtomatla yox, tapanca silahla. Bizə nəhayət elə olasıdır ki, biz 1000 nəfərə qədər daxili qoşunlardan bura gedəsirlər və deyiz, gördünüz, biz Qarabağ aldıq. Qarabağ bizimki. Və Qarabağ, təsəvvür eləyin ki, Qarabağ elə qaydasıdır bizə ki, qayıtması ondan yaxşıdır. Pis vəziyyətdə ermənilərin əyaləti olaraq qaydasıdır. Bizi bu gözləyir. Bu seçkilərlə, bu oyunlarla Qarabağdan yayındırmalılar Azərbaycan, yayındırırlar. Təki Qarabağını düşünməyək biz. Qarabağ getdi. Bəzi ərazilərimiz kimi Qarabağ da getdi. Təki Qarabağ düşünməyək. Amma bir məsələni də mən sizə deyim. Bu da yadınızda qalsın. Bu parlament ki var seçilir, təyin olunur. Bir il, il yarım geçsə böyük məsələdir. Deyəcəklərim bu qədər. Gecəniz xeyirə qalsın.